Nikolun Vladivostokdakı çıxışı deyir növbəti biabırçılıqdır. Bunu isə Ermənistan partiyasının sədir mavini Armen Aşotyan Facebook'da yazıb. Ermənistanın və Qarabağın maraqları, o cümlədən öz müqəddəratını təyin etmə hüququ barədə sıfır söz. Hərbi əsirlər haqqında heç nə. Beynəlxalq Münasibətlər Fakültəsinin ikinci kurs tələbələrinə uyğun səthi, primitiv, sadələşdirilmiş mətin. Üzr istəyirəm uşaqlar, dil bilikləri fəlakətli dərəcədə zəifdir. Hələ aparıcıya şirin tərifləri demirəm deyə o yazıb. Təklif edirəm ki, Paşinyanın Vladivostokdakı həmin çıxışından bir hissəyə nəzər salaq. Еще есть такой, ну, я думаю, немножко, может показаться забавным эта ситуация, что есть ситуация, когда есть силы, которые очень много энергию тратят на то, чтобы представить Армению в Москве как страну с прозападной.